Çöməli tulum. Sənət nümunələrinin yanına getdi həmkarım və elə istəyirik ki, gənc, istedadlı Fidan xanım Rüstəmzadəni studiyaya dəvət eləyək. Sabahınız xeyr olsun Fidan xanım. Xoş gəlmisiniz. Fidan xanım, sabahınız xeyr olsun. Sabahınız xeyr olsun. Bugün sizi səhər çağında görmək çox xoşdur. Çox xoş gördük sizi Fidan xanım. Maşallah yurdumun istedadlı xanımları çoxdur. Birini yola saldıq, birini qarşılayırıq Fidan xanım. Əvvəla proqramımızda xoş gördük sizi. Bu əl işləri sözün əsr mənasında çox maraqlıdır, çox gözəldir. Bir gənc istedad kimi inşallah düşünürəm ki, yüksələn xətt üzrə sizin i̇nşallah, işiniz davam edəcək. Çünki bu sənət belədir. Doğulduğun gündən son günə ancaq qədər öyrənirsən. Ancaq bəli. Bu işə gəlincə, sən də Səbinə istəyirəm nəzər salasan, çox maraqlı bir işdir. Xudafərin körpüsünü adətən çox rəssamlar vəsf eləyir, əlaxsus bizim zəfərimizdən sonra. Amma bu dəfə fərqli yanaşma var, bir xarı bülbülümüz də var orada. Bəli, elə gəlin Fidan xanım özü işi barədə, bax orada Bütlək. Bir neçə elementin, vəhdətin görürük. Bəli. İşiniz barədə məlumat verin. Bu gördüyünüz kimi Xudafərin körpüsünü təsvir eləməyə çalışmışam. İşğaldan azad olunmuş gözəl Cəbrayılımızda yerləşən Xudafərin körpüsü. Və orada bayrağımızı dalğalandırmışam və bizim milli simvolumuz olan xarı bülbülü orada təsvir eləməyə çalışmışam. Çox gözəl alınıb, amma iş tamamlandıqdan sonra daha da gözəl olacaq. Əlbəttə, istənilən halda mövzu özü bizə o qədər doğma, o qədər əzizdir ki, Qarabağımız, 30 ildir həsrətində olduğumuz o torpaqlara qovuşmuşuq. Bugün Azərbaycanın igid, cəsir oğulları bax bu üç rəngli bayrağı Qarabağda dalğalandırır. Azadlığı uğrunda canından keçən Xudayarın timsalında bütün şəhidlərin ruhu qarşısında baş əyirik. Bugünkü qələbəmizi, bugünkü azadlığımızı, bugünkü Qarabağın firavanlığını biz sizə borcluyuq. Nə yaxşı ki, elə ölkə başçısı cənab prezidentin ətrafında Azərbaycan xalqı, Azərbaycan silahlı qüvvələri, bizim mərd, cəngavər oğullarımız birləşdi. Bu əzəli qələbəni, bəli, zəfəri bizə yaşatdılar. Təşəkkür edirik. Çox sağ olun. Elə bu mahnı da yerinə düşdü bu tabloda. Bu həm görünüş olaraq, video olaraq, həm də audio olaraq tamamladı bir-birini. Mən dostlar, pultdə çalışan əməkdaşlarımıza minnətdaram. Elə tam zamanında səsləndi bu mahnı. Elə bu aləmdən, belə deyək, bu aləmlə bir yerdə məncə Fidan xanıma həsr eləyək ki, öz işini başlasın. Bəli, buyurun, davam eləyin işinizə. Yəni, zamanımızı ona həsr eləyək. Səhər çağı yaracı kollektivi operativ şəkildə bu cür məqamlara reaksiya verməyi bacarır. Dostlar, hər birinizə təşəkkür edirik.